Bakı buxtasında yoxa çıxdığı iddia edilən yaxta barədədir. Amma bu yaxta hər hansı tanınmış biznesmenə məxsus deyil. Məsələ də bundadır. Yaxtanın oğurlanması barədə xəbər. Xəzər Dəniz Gəmiçiliyinin keçmiş rəisi Aydın Bəşirovun oğlunun dövlətə məxsus olan gəmini necə özəlləşdirməsi məsələsini gündəmə gətirib. Aytan Abdulova təfərrüatıyla. Bakı buxtasında Xəzər Dəniz Gəmiçiliyi İdarəsinin keçmiş rəisi Aydın Bəşirovun ailəsinə məxsus yaxtanın yoxa çıxması məsələsinə aydınlıq gəlib. Məlum olub ki, yaxtanı kimsə oğurlamayıb. Amma bir neçə gün əvvəl Füzuli Abdullayev adlı şəxs polisə şikayət etmişdi ki, Bakı buxtasındakı yaxt klubda lövbər salan 65 metrli yaxtası oğurlanıb. Araşdırmalar zamanı əslində yaxtanın oğurlanmadığı aşkara çıxıb. Ortaya çıxan daha bir maraqlı fakt isə oğurlandığı iddia olunan gəminin sahibinin Aydın Bəşirovun oğlu olmasıydı. Deməli, Aydın Bəşirov Xəzər Dəniz Gəmiçiliyi İdarəsinə rəhbərlik etdiyi vaxtlarda Bakıdan İranın Ənzəli limanı marşrutu üzrə hərəkət edən keçmiş adı Quriyev, indiki adı isə Vətən olan gəmini oğlunun adına özəlləşdirib. Oğlu isə özəlləşdirilən dövlət əmlakını yaxta kimi yenidən qurub. Bu məlumatları Xəzər Dəniz Gəmiçiliyi İdarəsində də təsdiqləyirlər. Düzdür, yaxtanın sahibinin soyadı Bəşirov olmasa da keçmiş rəis Füzuli adlı şəxsin oğlu olduğunu bəyan edir. Necə olur ki, bir məmur övladı dövlət əmlakını özəlləşdirir və onun saxlanılmasına küllü miqdarda vəsait sərf edir. Axı yaxtanın saxlanılma xərcləri az deyil. Nəzərə alsaq ki, Aydın Bəşirovun məmur işlədiyi zaman dövlətdən aldığı məvacib 1500-2000 manat arasında olub. Bəs bununla yaxtanı necə saxlamaq olar? Elə bu zaman ortaya çoxlu suallar çıxır. Məmurların, beləcə dövlət qulluqçularının əməkləri, onların böyük məbləğli və bahalı dövlət əmlaklarının özəlləşdirilməsinə imkan vermir. Çünki yəni əgər həmin əməkli ilə məmur yaşayıbsa və işləyibsə, həmin məmurun həmin əmlakı almaqla bağlı ödəniş etmək imkanı yoxdur. Amma təəssüf ki, məmurlar və ya məmurların övladları bahalı dövlət əmlakını ona görə alırlar ki, həmin qurumlarda korrupsiya halları baş verir. Baxmayaraq ki, Prezident İlham Əliyev müşavirələrində dəfələrlə məmurların, onların övladlarının qeyri-qanuni əməllərini tənqid edib.